Bismillahirrahmanirrahim. Allah'ın salamı, rəhməti və bərəkəti üzərinizə olsun. Bijuteriya bölməsindən növbəti paketimiz gəlib çıxıb. Burada üzük sifariş vermişik. Bir ədəd iri qaşlı və kiçik qaşlardan ibarət. Amma nədənsə burada sırğa, 3 ədəd sırğa qeyd olunub. İndi görək. Vəziyyət necədir? Bağlama paket yaxşı vəziyyətdə gəlib çıxıb. Bu üzüyü onu qeyd edeyim ki, 18 karat qızılla örtülmüş bir üzüydür. Yəni təmiz yox, səthi 18 karatlıq qızılla örtülüb. Bu da gözəl bağ qabı. Bu üzü əgər xoşunuza gəlsə, linkini videonun aşağısında yerləşdirmişəm. Ətraflı baxıb sifariş verə bilərsiniz. Həmçinin sifariş verməkdə çətinliyiniz olsa, köməkli göstərməyə hazırıq. Üzüyün ölçüsün deyim. Özün ölçüsü 5.5 saytda göstərilən ölçü ilə 5.5 ölçüdədir. Necə təsvir olunmuşdursa o qaydada bir ədəd böyük qaş və yan tərəflərdə 2 ədəd kiçik qaşdan ibarətdir və material da çox gözəldir. Hətta içəri tərəfində yəqin ki, əyarı göstərilər. Kameradan görmək bir qədər çətindir. Hər halda çox gözəl üzüydü. Beş ölçüsü bir qədər kiçikdir. Hər halda sifariş olunduğu kimi gəlib çıxıb. Belə. Paket razı saldı. Satıcını ya müsbət qiymətləndirmək olar. Videolarımızı qaçırmayın. Sağ olun, Allah amanında.